Əziz şagirdlərimiz, hörmətli qonaqlarımız, hər birinizi Bakı şəhəri Tofiq Məmmədov adına 239 nömrəli tam orta ümumi təhsil məktəbində salamlayıram. Bilirsiniz ki, tədris ilinin sonlarına doğru gedirik və artıq bizim qiymətləndirmələrimiz başlayır, böyük sumatlı qiymətləndirmələrimiz. Amma bu gərgin iş rejiminin içərisində biz sizi bir araya toplaya bilmişiksə, İcra xanımın dəvəti ilə gözəl bir tədbirin təşəbbüsünü həyata keçirmişiksə, nə xoş bizim halımıza. Ümid edirəm ki, bugünkü görüşümüzdən hər biriniz faydalanacaqsınız. Yəqin ki, siz mənim arxamda məişət zorakılığına yox devizi altında olan yazını görürsünüz. Hər bir insanın bu dünyada hüquq və vəzifələri vardır. Hüquq və vəzifələrini bilmək hər bir vətəndaşın vətəndaşlıq borcudur. Eləcə də məktəblilərim, eləcə də siz şagirdlərim. Amma bəzən elə olur ki, bizim bu yolumuzda, hüquq və vəzifələrimizə gedən yolda, həyat yolumuzda bəzi maniyələr, bəzi problemlər olur. Dərslərimizdə, gündəlik həyatımızda, tədbirlərimizdə, sinif daxili tədbirlərimizdə biz hər zaman sizi zərərli vərdişlərə yox deyək, məişət zorakılığı, müxtəlif adlar altında olan sizə ziyan olan nələr varsa, onlardan sizi qaçındırmağa, çəkindirməyə çalışmışıq. Bugünkü növbəti tədbir də həmin tədbirlərdən biridir. Mən tədbirimizdə iştirak edən qonaqlarımızı sizin diqqətinizə çatdırmaq istəyirəm. Daha sonra onlara söz verəcəm və onlar öz fikirlərini sizinlə bölüşəcəklər. Sizin nələrə diqqət etməli olduğunuzu bu məişət zorakılığı ilə bağlı sizin diqqətinizə çatdıracaqlar. Beləliklə, bugünkü tədbirimizdə Dayaq Sosial Maarifləndirmə İctimai Birliyinin sədri Hicran xanım Əlməmmədova iştirak edir. Xoş gəlmişsiniz. Səbail rayon İcra Hakimiyyətinin aparıcı məsləhətçisi Abbasava müəllim Dərbəndi. Xoş gəldiniz. Ailə, Qadın, Uşaq Problemləri üzrə Dövlət Komitəsinin nümayəndəsi Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü Vəkil Zinət xanım Ağamanlıya bizim alqışlarımızı alqışlayan qonaqlarımızı, amma vaxtını biraz qısa edəyək, yaxşı? Çünki çıxışlarımız çox olacaq. Azərbaycan Vəkillər Kollegiyasının üzvü Gülmira xanım Qurbanova, Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü Vəkil Elvina xanım Əliyeva və yenə də Vəkillər Kollegiyasının üzvü Vəkil Mücah bu layihənin məişət zorakılığına yox deyən layihəsinin eksperti bizim yanında Gövhər xanım Quliyevalı tədbirimizdə iştirak edir. Hər birinizi salamlayırıq, dəyərli qonaqlarımız. Tədbirimizə xoş gəlmişsiniz, amma mən reqlamət ardıcılığını İcra xanım sizə baxacağım. Yəqin ki, siz özünüz tənzimləyəcəksiniz ki, qonaqlardan kimlərə söz vermək lazımdır. Biz də ev sahibi kimi məktəblərimizlə birlikdə sizi dinləyəcəyik. Buyurun, ilk olaraq sözü sizə vermək istəyirəm. Hörmətli qonaqlar və hörmətli şagirdlərimiz, sizləri hər birinizi tədbirimizdə iştirak etdiyinizə görə sizə özlərin minnətdarlığımı bildirirəm. İndi bir dəqiqə Azərbaycan himnini səsləndirək.
Allah rəhmət eləsin. Şəhidlərimizə Allah rəhmət eləsin şəhidlərimizə, qanunlarımıza da can sağlığı versin. Hörmətli qonaqlar, sizləri yekə salamlayıram. Hər birinizə tədbirimizdə iştirak etdiyiniz üçün minnətdarlığımı bildirirəm. Nəzərinizə çatdırmaq istərdim ki, Dayaq Sosial Maarifləndirmə İctimai Birliyi olaraq Azərbaycan Respublikasının Qeyri-Hökumət Dövlət Dəstəyi Agentliyinin maliyyə dəstəyi ilə məişət zorlaçılığına yox layihəsini həyata keçirməkdədir. Layihə haqqında qısa olaraq biraz məlumat vermək istərəm. Layihəmizin əsas məqsədi cəmiyyətdə məişət zorlaçılığının səbəbləri, nəticələr və qarşısının alınması yolları barədə maarifləndirmə aparmaq, zorlaçılıq qurumlarını məlumatlandırmaq və onların hüquqlarını müdafiə etməkdir. Cəmiyyətdə geniş yayılmış, lakin çox vaxt gizli qalan sosial problemlər məişət zorlaçılığı ilə mübarizə yönəlmişdir. Məqsəd zorlaçılığın müxtəlif formaları, fiziki, psixoloji, iqtisadi haqqında ictimai məlumatları artırmaq, qurbanların hüquqları, mövcud dəstək mexanizmləri barədə maarifləndirmə aparmaq, həmçinin zorlaçılığa qarşı sıfır toleranslıq mədəniyyətini təşviq etməkdir. Layihə çərçivəsində maarifləndirici materialların hazırlanması məktəblərdə, universitetlərdə maarifləndirici tədbirlərin keçirilməsi nəzərdə tutulur. Bununla yanaşı, ictimaiyyətin mövcud qaynar xətlər və sığınacaqlar barədə doğru informasiya veriləcək, hüquqi və psixoloji dəstəyin əlçatanlığı təbliğ olunacaq. Nəticə etibarilə layihə zorlaçılığının qurbanlarının müdafiəsinə, ailə institusunun möhkəmlənməsinə, gender bərabərliyinin təşviqinə və sağlam ictimai münasibətlərin formalaşmasına töhfə veriləcək. Məişət zorlaçılığı dünyada və Azərbaycanda geniş yayılmış problemdir. Zorlaçılıq fiziki, psixoloji, iqtisadi və seksual formada təzahür edərək insanın həyatına, sağlamlığına və rifahına ciddi zərər vurur. BMT-nin məlumatlarına görə dünya üzrə hər 3 qadından biri həyatını müəyyən dövrdə zorlaçılığa məruz qalır. Azərbaycanda da məişət zorlaçılığı ilə bağlı müraciətlərin artması, xüsusən qadın və uşaqların daha çox risk altında olması problemin aktuallığını göstərir. Məişət zorlaçılığının yalnız fərdi həyatlara deyil, bütövlükdə cəmiyyətin sosial inkişafına da mənfi təsir edir. Zorlaçılığa ailələrin dağılmasına, uşaqlarda psixoloji travmaların, gənc nəsildə aqressiv davranışların artmasına səbəb olur. Eyni zamanda bu problem gender bərabərliyinin təmin olunmasına, sağlam ailə modelinin formalaşmasına mane olur. Maarifləndirmə işlərinin yetərli olmaması, mövcud qanunvericiliyin və dəstək mexanizmlərin ictimaiyyət arasında kifayət qədər tanıdılması problemin daha da dərinləşməsinə gətirib çıxarır. Buna görə də məişət zorlaçılığına qarşı mübarizədə maarifləndirmənin aparılması, ictimaiyyətin məlumatlandırılması olduqca aktualdır. Layihə bitdikdən sonra layihə çərçivəsində əldə olan təcrübələrdən istifadə edəcək, kütləvi informasiya verilişlərində və bu istiqamətdə davamlı iş aparılacaq. Görülən işlər sosial şəbəkə vasitəsilə daha geniş arenaya çatdırılacaq. Layihənin nəticələrinə dair və ümumiyyətlə layihədə qaldırılmış problemin həlli istiqamətində TV-də veriliş yayınlanacaq. TV verilişləri saytlarının cütlə informasiya saytlarının geniş yayınını həyata keçirəcək. Bununla yanaşı, layihə iştirakçıları qazandığı təcrübə ilə digər bu kimi layihələrin reallaşmasına fəal rol oynayacaqdır. Hörmətli şagirdlər, istərdim ki, çəkinmədən layihənin mövzusu haqqında başa düşmədiyiniz suallarınızı varsa qonaqlarımız sizlər üçün cavablandıracaq. İndi isə
sizə öz minnətdarlığımı bildirirəm. Səfayir rayon polis idarəsinin baş leytenantı Gülər xanım gecikdiyinə görə üzr istəyirəm. Gülər xanım, xoş gəldiniz. Sizə minnətdarlığımı bildirirəm. Oldu. Səfayir rayon icra hakimiyyətinin aparıcı məsləhətçisi Abasağa Dərbəndliyə sözü verirlər. Hər birinizi salamlayıram, qonaqlarınızı salamlayıram, şagirdlərinizi salamlayıram, Səxanınızı salamlayıram. Hörmətli şagirdlərimiz, yəqin ki, sizə məktəbdə də və yaxud da evinizdə də, ətrafda da məişət zorakılığı haqqında məlumatlar verirlər. Özünüz də, yəni ki, indi Hicran xanım da girişlər qeyd elədi məişət zorakılığı haqqında. Məişət zorakılığı çox təəssüflər olsun ki, bugünkü cəmiyyətimizdə ən ağırlı sosial problemlərdən biridir. Çünki hadisə məişət zorakılığı bir ailə daxilində başlayandan sonra ailə daxilində həm qalmır, həm də başlayır ətrafa sirayət eləməyə. Yəni, bu onun nəticəsidir ki, evdə bunu görən övlad əsasən bunun təsirinə məruz qalan uşaqlardır. Çünki uşaqlar bunu evdə gördükdən sonra, bunun təsirinə qaldıqdan sonra aqressivləşirlər, onlar artıq özlərinə qapalı bir həyatda başlayırlar. Çünki öz problemlərini ailə üzvlərinə danışa bilmirlər. Bilirlər ki, bunu evdə qeyd etdikdən sonra ailədə yenə başqa bir dava başlayacaq. Onu başlayırlar öz ətrafındakılara nümayiş etdirməyə. Məktəbə gəlirlər, məktəbdə öz yoldaşları ilə və yaxud da öz dostları ilə münasibətdə aqressivləşirlər. Və ona görə də qeyd etdiyim kimi, bunun təsiri ən çox uşaqlarımızda olur. Əslində daha yaxşı olar ki, burada böyüklər çıxış elərdi, valideynlərdən vardı ki, onlara biraz müarifətli aparardı. Amma uşaqlar üçün də bizim deyəcəyimiz sözlər var. Bir məşhur maarifçi John Locke, yəqin ki, yuxarı sinifləri eşitdi, aşağı sinifləri eşitməz onun haqqında. Onun bir nəzəriyyəsi var idi, ağ lövhə nəzəriyyəsi. Ağ lövhə nəzəriyyəsinə görə, yəni uşaqlar, körpələr, onların beyni, onların həyatı ağ lövhə kimi bir şeydir. Ora valideyn, ətrafındakılar nə yazsalar, onlar nə görsələr, onların o ağ lövhəsinə o həkk olunur və həyatları boyunca onlarla bu davam etməyə başlayır. Yəni, biz onlara yaxşı bir şeyləri qeyd etsək, o uşaqlar yaxşı formada formalaşırlar, pis şeyləri görsələr, pis şeyləri onlar yaşasalar, o pis formada yanaşılır və pis formada onların həyatı davam edir. Mən sizə qeyd etmək istərdim ki, həyatınızda çalışın, yəni bir müddət artıq siz aşağı siniflər də olsanız, yuxarı siniflər də olsanız, bir müddətdən sonra artıq sizin həyatınızda sərbəst yaşayacağınız bir dövrü gəlişəcək. Və siz həyatınızdakı yaxşı şeyləri götürün və bir-birinizə bunu göstərin. Yəni, zorakılıq özü əslində güc nümayişi deyil. Əsl güc nümayişi qorumaq, sizə yaxın olanı, dostunuzu, ailə üzvünüzü qorumaq, ona izah etmək, onu başa düşmək və onu dinləməkdir. Öz yoldaşlarınızla münasibətdə, məktəbdə olduğunuzda çalışın, kimdəsə əgər nəsə bir səhv görürsünüzsə, buna gülməyin, buna tənqidi yanaşmayın. Bunu gəlin dostunuzla, yoldaşınızla birlikdə, gəlin bu səhvi birlikdə həll edək. Və yaxud da öz ailə üzvlərinizdə və yaxud da ətrafınızda olan insanlarla münasibətdə, əgər sizin hansısa bir şey, xoşunuza gəlməyən bir şey varsa, siz onu dərhal düşünün ki, qarşımdakı insan mən deyil. Yəni, onun xarakteri, onun düşüncəsi məndən fərqli ola bilər. Onun düşüncəsində bəlkə bir şey var ki, onu sizdən fərqli düşünür. Ona görə ona hansısa bir zorakılıq, hansısa bir, necə deyim, psixoloji zorakılıq verməklə sizin onu istədiyinizə çəkə bilməyəcəksiniz və elə bir şey düzgün də deyil. Mən sizin hər birinizdə həyatınızda uğurlar arzu edirəm. Özünüz də bilirsiniz, qarşıdan son cəng və ondan sonra uşaqlıq təsirləriniz gəlir. Yaxşı-yaxşı istirahət edin, amma məktəbi heç vaxt unutmayın. Çünki yenə də gələcəyiniz yer məktəbdir və məktəb sizə savadı verən, tərbiyəni verən, təlimi verən bir yerdir. Burada öz yoldaşlarınızla siz 11 il birlikdə oxuyursunuz və ondan sonra sizin bir digər həyatınız başlayır. Və əsl dostluqlar, əsl münasibətlər elə birinci sinifdən, yəni məktəbdən başladığınız dostluqlardırlar. Mən özüm 38 yaşım var, mənim ən yaxın dostlarım birinci sinifdən bir yerdə oxuduğum dostlarımdır. Hansılarla ki, artıq mən 31 ildə, 32 ildə dostluq edirəm. Sizə də inşallah belə bir dostluqlar, belə bir münasibətlər arzu edirəm. Təşəkkür edirəm hər birinizə.
İndi də Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının üzvü Vəkil Zinət xanım Ağamalıyeva. Salam, tədbir iştirakçıları və əziz şagirdlər. İlk növbədə mən belə bir tədbirin keçirilməsinə görə Can xanıma və mən keçirilməsinə minnətdarlıq edirəm və qarşıdan gələn Qurban Bayramı münasibətilə eyni zamanda 28 Azərbaycan Respublikasının müstəqillik gününün münasibətilə də hər birinizi təbrik edirəm. Məişət zorakılığı qeyd olunduğu kimi bizim hər birimizi bugün cəmiyyətimizdə narahat edən düşünürəm. Ən ciddi sosial problemlərdən biridir. Elə bir sosial problemdir ki, həm geniş yayılır, olduqca aktualdır, eyni zamanda geniş yayılır, bu qədər də çox gizli bir sosial problemdir. Və məişət zorakılığının mübarizə aparmaq üçün, məişət zorakılığından yox demək üçün biz burada toplaşmışıq. Məişət zorakılığından yox demək, bu təkcə bir şüar deyil, o sağlam gələcək qurmaq üçün. Cəmiyyətimizin mənəvi sağlamlığını qorumaq üçün, güclü ailə mahiyyəti formalaşdırmaq üçün əsas bir missiyadır. Məişət zorakılığı bizim heç də hər zaman şahidi etdiyimiz fiziki şiddət, təmasla, toxunaraq, xəsarət yetirməklə müşahidə edən bir zorakılıqdır. Hansı ki, biz daha çox zorakılığını müşahidə edirik. Məişət zorakılığının 4 formada özünü göstərə bilər. Bugün 3 formasını sadalayacağım, çünki burada azdaşlardır. Yaş məhdudiyyəti 6-7 siniflərdəsə deyə bilərəm. Burada zorakılığı həm fiziki zorakılıqdır, iqtisadi, psixoloji, cinsi zorakılıqdır. Psixoloji zorakılıq formaları içərisində ən dəhşətli forma özünüzə verir. Buna görə ki, psixoloji zorakılıq həm gizli şəkildə olur və bunu sübut etmək çətindir. Eyni zamanda bunun çox dərin travmatik təsirləri olur. Və istənilən zorakılıq forması qurbanlarda, eyni zamanda həmin ailələrin uşaqlarında çox ağır psixoloji travmalar qoyur ki, bu da onların gələcək nəsillərin, gənclərimizdə müşahidə edilir çox təsirlər olsun ki, aqressiv davranışlar tətbiqləyirlər və aqressiv davranışlarla nəticələri. Bugün məktəblərimizdə ürək ağrısı və bildirir ki, negativ hadisələrin baş verməsi, hətta cinayət hallarının artması təsadüf deyil, zorakılığın nəticəsidir. Baxmayaraq məktəbdə uşaq anlayışı və cinayət anlayışı əlbəttə tamamilə ziddiyyət təşkil edir. Və zorakılıq hallarının artmasının əsas səbəblərindən biri də qurbanların, zərər çəkmiş şəxslərin öz hüquqlarının müdafiə olunmaları haqqında məlumatı olmamasıdır və yaxud da hüquqlarını bildiyi halda bunu realizə edə bilmir, həyatı keçirə bilmir, özünü qoruya bilmir. Eyni zamanda müdafiə olunacağına güvənə bilmir və bugün dövlətin əsas prioritet məqsədlərindən biri də zorakılıqda zərər çəkmiş şəxslərin müdafiə olunmasına etimadın gücləndirilməsidir. Və bu təkcə dövlətin deyil, insan kimi, vətəndaş kimi, artıq siz məktəblisiniz, bir neçə ildən sonra müstəqil həyata qədəm qoyacaqsınız. Elə bu yaşlardan başlayaraq hər birinizin əsas bir prioritet məqsəd vəzifələrindən biri olmalıdır. Hamılıqla biz zorakılığa yox deməliyik. Və bugün zorakılığa məruz qalan hər bir şəxs bilməlidir ki, bunun üçün həm dövlət qurumları, həm hökumət təşkilatları sığınacaqlar fəaliyyət göstərir. Əmək və Hərbi Sosial Müdafiə Nazirliyinin tabeliyində Sosial Qiymətlər Agentliyinin zərərçəkmiş şəxslərlə şöbəsi fəaliyyət göstərir. 116-123 qaynaq xəttləri, eyni zamanda 116-111 qaynaq dəstək xidmətləri fəaliyyət göstərir. Biz bugün nəyə görə qadınlardan çox danışırıq? Qadın hüquqlarının müdafiəsindən çəkirik. Çünki Azərbaycan cəmiyyətimizdə məişət zorakılığı qurbanlarından təəssüflər olsun ki, daha çox qadınlar və uşaqlar əziyyət çəkirlər. Heç istisnasız ki, burada məktəbdə olanlarımızın da, gənclərimizin də, əkinçisi nümayəndələrin də zorakılığını müşahidə edirik. Və BMT-nin statistikasına əsasən dünyada hər 3 qadından biri şiddətə, zorakılığa məruz qalır və digər dövrlərdə həyatı boyu zorakılığın qurbanı olur. Və bir birlikdə bugün məktəbində toplaşıb çox açıq şəkildə bu məktəb barədə məlumat verə bildik. Amma hər bir məktəbdə də öz sinif yoldaşlarına qarşı zorakılığa yol verilməlidir. Yəni zorakılıq dedikdə siz elə anlamayın ki, mən ona hər hansı bir xəsarət yetirdim. Qeyd etdiyim kimi bu psixoloji zorakılıq ola bilər. Hər hansı bir sinif yoldaşını aşağılamaq və
qeyd olunduğu kimi, əgər anlaşılmazlıq varsa, hansısa bir sinif yoldaşınıza qarşı bir simpatiyamız yoxdursa, xoşunuza gəlirsə, hansısa hərəkətin sizə qıcıq yaradırsa, buna aqressiv münasibət göstərməməlisiniz. Yəni çalışmalısınız ki, dost münasibətləri yaradasınız, səmimi münasibətləri yaradasınız. Yalnız biz birlikdə səmimi olaraq, mehriban olmaqla və bir-birinizə qarşı anlayışlı olmaqla, empati qurmaqla, özünüzü başqalarının yerindən qoymaqla sağlam gələcək qura bilərik. Sağlam gələcək güclü cəmiyyət deməkdir, güclü dövlət deməkdir və gəlin biz birlikdə cəmiyyətimizi qorumaq üçün, mənəvi, güclü, sağlam cəmiyyət qurmaq üçün, gələcəyimizi qorumaq üçün və sağlam, güclü ailə modeli formalaşdırmaq üçün birlikdə zorakılığa yox deyək. Cəmiyyətdə elə hadisələr var ki, mən anlayıram ki, insanlar arasında fikir ayrılığı olmalıdır ki, cəmiyyət inkişaf etsin və elə hadisələr var ki, onların fikir ayrılığına yol vermək olmaz. Yalnız bir fikir olmalıdır. Biz cinayətə yox deyirik, şiddətə, zorakılığa yox deyirik və hər kəs bir nəfər kimi bugün zorakılığa yox deməkdə fəal olmalıdır, aktiv olmalıdır. Əgər ailələrinizdə, yaxınlarınızda belə bir şiddətin ən azı şahidi olursunuzsa, anlayın ki, bunun qanun şəkildə müdafiə yolları var. Yəni, nəinki sizdə həmin zorakılığın təsirlərini özünüzdə hər hansı bir şiddəti tətbiq etməməlisiniz. Və diqqətinizə görə minnətdaram, vaxtınızda çox almaq istəyirəm. Bir daha təşəkkür edirəm. İndi isə Ailə Qadın Uşaq Problemləri üzrə Dövlət Komitəsinin üzvü Ramil Süleymanzadə. Mən də sizin hər birinizi salamlayıram. Çox şadam ki, sizinlə bu günlər belə bir tədbirləyəm. Əvvəla komitə rəhbərliyindən sizə təşəkkür bildirirəm ki, belə bir tədbir təşkil etmişsiniz. Məhz uşaqlarla bağlı. Və qeyd edim ki, uşaq ailənin güzgüsüdür. Evdə baş verən istənilən zorakılıq halları ilə bağlı ilk öncə uşaqlar bunu yansıdır. Və baş verən hadisə ilə bağlı adətən bilirsiniz, bu cür hadisələr, məişət zorakılıq kimi faktlar latent baş verir, yəni gizli qalır, ailədən çölə çıxır bir çox hallarda. Nə vaxt ki, ağır cinayət hadisəsi görənir, o vaxta qədər ailə daxilində gizli qalır. Amma uşaqlar bununla bağlı məşqdə psixoloqa məlumat verə bilirlər, bəzən bunu özləri gəlib danışırlar, bəzən psixoloqun vasitəsilə bu məlumatlar əldə olunur və bir çox hallarda biz bu günlərdə Dövlət Komitəsi tərəfindən müəyyən eləmişik ki, belə bir hallar uşaqların vasitəsilə müəyyən oluna bilir. Ona görə də uşaq ailənin güzgüsüdür sözü boşuna deyilir. Biz bu uşaqlarda gələcəyimizdə belə bir hallar baş verərsə dərhal müraciət etmələrini istəyirik. Bu satmaq deyil, vazifədir, bu hansısa belə deyil, ailəyə qarşı bir xəyanətdir, əksinə baş verə biləcək ağır hadisələrin qarşısını almaq məqsədi daşıyır. Qanunda çox şey var, böyüdüksə özləri danışılacaqlar, bir-bir bütün maddələrə toxunmaq istərlər. Amma müəyyən qanunda dəyişikliklər baş verir. Ümumiyyətlə, qanunun 3 əsas prinsiplər üzərində qurulur. Birinci, baş verən zorakılıqla mübarizə, ikincisi, sosial tədbirlər, üçüncü, qabaqlayıcı tədbirlər və dövlət tərəfindən bu tədbirlər qanunvericilikdə öz əksini tapır. Bizdən düşür, üzərimizə düşən sadəcə nədir? Onları icra etmək. Məsələn, Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi ölkədə bu siyasəti tənzimləyən mərkəzi icra hakimiyyəti orqanıdır. Yəni, sizin birbaşa hüquqlarınızı qoruyan bir orqandır. Bu kimi faktlar, misal üçün, belə deyim, qanunvericiliyin təkmilləşdirilməsi, yeni sizin gələcəyiniz üçün, uşaqların gələcəyi üçün nəzərdə tutan yeni müddəaların əlavə olunması və s. digər məsələlər, məsələn, Dövlət Komitəsi tərəfindən əlavə olunur. Məişət zorakılığı ilə bağlı 2024-cü ildə bir sıra dəyişikliklər olmuşdur qanunvericiliyə. Əsas dəyişikliklər müdafiə mexanizminin gücləndirilməsindən ibarətdir. Mən düşünürəm ki, belə deyil, bu uşaqlar üçün, mən danışacağım mövzum balaca çox böyük, yəni o uşaqlar onu bəlkə də qəbul eləməyə bilər, amma hər bir halda ancaq psixolog buradadır mı?
2000 son sizsiz. Olur mu belə hadisələr uşaqlar məsələn gəlib sizə müraciət edirlər uzaqlaşıq haqlarla bağlı? Olur mu? Məsələn, mənim yaşadığım rayonda belə faktlar çox olub, məşə sulaşılır. Məsələn, uşaqlar yaxınlaşır, psixoloqlar özləri müraciət edirlər ki, məsələn, bizim evdə bu cür müharibə etdik. Yəni, biz evdə zorakılığa məruz qalmışıq. Yəni, bəli, çox eləşir. Niyə görə bunu soruşdum? Ümumiyyətlə, ailədə baş verən istənilən bir halda uşağa zərbə dəyir. İl ərzində Dövlət Komitəsinə təxminən 590-550 müraciət daxil olub. Onlardan 2023-cü il, 24-cü il ərzində 56 kişi müraciət edib. 2025-ci ildə 5 səbəblərlə müraciət daxil olub kişilər tərəfindən. Və böyük əksəriyyətdə kişilər özünün zorakılığa məruz qalmağı deyil, uşaqlarının məhz anaları tərəfindən zorakılığa məruz qalmalarından bağlıdır və daha çox statistik rəqəmlərə baxsaq, görək ki, uşaqlar və qadınlar daha çox zorakılığa məruz qalır, hörmətli vəkilimiz qeyd elədi. Bunun müəyyən səbəbləri var, ölkəmizə xas olan. Bizdə kişilər adətən damraqlıq göstərməyə çalışır, mən deyəm olmalı, əllə vurmaq satını. Bu düzgün yanaşma deyil. Bilirsiniz, ölkəmizdə gender bərabərlik təminatları haqqında qanun var. Konstitusiyamızda bərabərlik hüququ var, kişi ilə qadın, eyni hüquq və azadlıqlara malikdir. Və bir çox qanunverici aktları bu təməl prinsipi, yəni konstitusiyanın prinsip maddəsinin üzərində mövcud artıq var. Yəni bizim üzərimizdə düşən uşaqlıq böyüdür. Biz bu qaydanı qorumaq və qarşımızdakı hər bir insana hörmət etmək. Kişi və ya qadın, oğul və ya qız olmağından asılı olmayır. Ona görə də sizlər bizim gələcəyimizi hesab edir ki, bu günləri bizim tədbir keçirməyimiz sizin üçün müsbət bir amildir ki, siz gələcəkdə bunu düşünəsiniz, özünüzü böyüdür və həyata atmaqda bu səhvləri və ya bu zorakılıqları öyrətməsiniz. Ona görə də gələn birlikdə hamımız məşə zorakılığına yoxdur. Sağ olun. Çox sağ olun, Rahim müəllim. İndi də sözü verirəm Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının üzvü vəkil Elvinə xanım Əliyev. Hörmətli tədbir iştirakçıları, şagirdlər və müəllimlər, ilk növbədə hər birinizi salamlayıram. Bugün çox önəmli bir tədbirə yığışmışıq və çox önəmli, aktual bir məsələnin müzakirəsini dinləməyə gəlmişik. Mən belə bir sualla sizə müraciət etmək istəyərəm. Siz indi şagirdlərsiniz. Sizin üçün günü bugün ən güvəniləcək, ən huzurlu, ən xoşbəxt bir yer haradır? Yəni, bu barədə nə deyə bilərsiniz? Bir fikriniz var mı? Kimsə burada ev desin. Bəli, ailəniz, bizim evimiz, bizim uzaqlıq, bizim ən güvənliyimiz bir məkandır. Və biz bu ailəmizə hər zaman dəstək oluruq, ailəmiz bizə dəstək olur. Amma nə təəssüf ki, günü bugün bu dəstəyi görməyən insanlar var, uşaqlar var. Yəni, ailələrdə məişət zorakılıqları halı get-gedə artmaqdadır. Çox təəssüf edici bir haldır. Bəs məişət zorakılığı nədir? Nə düşünürsünüz bu barədə? Ümumiyyətlə, bir fikriniz var mı? Məişət zorakılığına şagirdlər, gəlin bir polemika ilə tədbirimizi keçirək, sizə nə maraq olsun. Məişət zorakılığı ilə bağlı kimi fikri var? Yəni, nə deməkdir? Biz bura niyə yığışmışıq? Məişət zorakılığı özlüyündə hər hansı bir fiziki, psixoloji zərər yetirmək, müxtəlif
alimlər, şəxslər, psixoloqlar, vəzifə sahibləri bunlar müxtəlif anlayışlar verir. Lakin məişət zorakılığının qarşısının alınması haqqında Azərbaycan Respublikasının qanununda bunu belə bir anlayış verir. Gəlin dəqiq baxaq. Nədir məişət zorakılığı? Məişət zorakılığı qohumluq münasibətlərindən birgə və yaxud da əvvəllər birgə yaşamaqdan sui-istifadə etməklə qanunda nəzərdə tutulan şəxslərdən birinin digərinə qarşı fiziki və mənəvi zərər vurmasıdır. Adından da göründüyü kimi, məişət zorakılığında, yəni bu qanunun tətbiq olunduğu şəxslər siyasında ilk növbədə ailə üzvləri dayanır. Kimdir ailə üzvləri? Ər və arvad, uşaqlar, analar, atalar, nənələr, babalar, doğma, ögey, qardaş və bacılar, eyni zamanda övladlığa götürən şəxslər, övladlığa götürülən şəxslər və bu təqdidə olan, qohumluq münasibətində olan şəxslər. Ən çox məişət zorakılığı günü bugün bu şəxslər arasında təsadüf olunur. İkinci kateqoriya şəxslər nikah pozulsa da, yəni bilirik, statistikamızda da kifayət qədər çox göstəricilər var. 2025-ci il üçün nikah 48.000 olubsa, nikahın pozulması halı 20.000-ə qədərdir. Yəni bu kifayət qədər yüksək göstəricidir. Yəni yarısından çoxu nikahın pozulmasıdır. Yəni nikah pozulsa da birgə yaşamaqda davam edən ər və arvad ola bilər. Məişət zorakılığı bu kateqoriya şəxslərdə də təsadüf olunur. Üçüncü, qəyyum və himayəçilər, qəyyumluqda və himayədə olan şəxslər arasında məişət zorakılığı ola bilir. Eyni zamanda cəmiyyətimizdə nikahın olmasına önəm verməyən şəxslərin, birgə yaşayan şəxslərin də arasında məişət zorakılığı hallarına rast gəlinir. Gördüyün kimi məişət zorakılığı daha çox bir-birlə əlaqəsi olan, ya birgə yaşayan, ya birgə qohumluq əlaqəsi olan şəxslər arasında daha çox təsadüf olunur. Məişət zorakılığının növləri isə yalnız fiziki deyil. Baxın, kimisə üzərində hansısa bir xəsarət olmaya bilər. Amma o şəxsin psixoloji durumu çökmüş ola bilər. O şəxs əsəbi ola bilər. O şəxs agresiya nümayiş etdirə bilər. Bəlkə də bunun kökündə məişət zorakılığı dayanır. Yəni ona görə də kimisə hansısa bir agresiv davranışına, agresiya ilə cavab verməyi mən tövsiyə etmərəm. Yəni məsələnin dərinə varmaq məsləhətidir. Məişət zorakılığının növü fiziki zorakılıq dedikdə bildiyimiz döymək, işgəncə yetirmək, məsələn saçını yolmaq, bir-birini döymək, şillələmək falan bu kimi fiziki hərəkətlər nəzərdə tutulur. Lakin tək bununla kifayətlənmir. Fiziki zorakılıq dedikdə eyni zamanda tutaq ki, şəxsin mülkiyyətində olan bir əmlaka zərər vurmaq və yaxud da şəxsin övladına xəsarət yetirmək, həmin şəxsi incitmək üçün bu da zorakılıqdır. Və yaxud da hansısa şəxsin hansısa, belə deyək, məktəbdəsiz, məktəbdə bir əmlaka zərər yetirməsi, qırması, sındırması, bu da zorakılıq əlamətidir və fiziki zorakılığa kimi təcəssüm edir. Bununla bağlı bizim qanunvericiliyimizdə zorakılığın ağırlığına münasib olaraq məsuliyyət nəzərdə tutulur. Mülki məsuliyyət, inzibati məsuliyyət, cinayət məsuliyyəti, eyni zamanda ailə münasibətlərindən irəli gələn məsuliyyət növü fərqləndirilir. Mülki məsuliyyət deyəndə vurulan zərərin qarşılanmasıdır və yaxud da mənəvi zərərdirsə onun qarşılanmasıdır. Yəni, doğru deyil, belə izah edək. İnzibati məsuliyyət hansısa bir cərimə ola bilər və yaxud da bir başqa bir inzibati tədbir həyata keçirilməsi ola bilər. Cinayət məsuliyyəti isə daha ağır cinayətlərə, daha ictimai təhlükəli, ağır olan cinayətlərə nəzərdə tutulan bir məsuliyyətdir və bu məişət zorakılığına ağır formada yol verən şəxslər məhz cinayət məsuliyyətinə cəlb olunur. Misal üçün, Cinayət Məcəlləsində 128-ci maddə qəsdən sağlamlığa ağır zərər vurmanı təqsirləndirir. Qəsdən sağlamlığa ağır zərər nə deməkdir? Yəni ki, onun əmək qabiliyyətinin 1/3 hissəsindən çox hissəsini yetirməkdir. Məsələn, belə bir işgəncə yetirməkdir ki, şəxs görmə, eşitmə, danışıq qabiliyyətini itirir və bu cürə hərəkətlərə nəticəsi əlbəttə ki, cinayət məsuliyyətidir. Yəni, siz ilk növbədə bir-birinizə qarşı hörmətlə yanaşmalısınız, eyni zamanda da bu məsuliyyəti göz önünə almalısınız və davaya girməli deyilsiniz. Çünki ola bilər qarşı tərəf çox agresiv ola bilər sizə qarşı başqa məqsədlə ola bilər, amma siz bundan çəkinməlisiniz.
Baxın, bunun sonunda cinayət məsuliyyətinin ağır hədləri nəzərdə tutula bilər. Bu sizin üçün ziyandır. Başqa bir belə deyək, fiziki zorakılığın növündən isə danışsaq, məsələn, psixoloji zorakılığı deyə bilərik. Ən çox geniş yayılan və gözlə görünməyən, aşkarlanması çətin olan psixoloji zorakılıqdır. Misal üçün, bir şəxsin daimi olaraq təzyiq altında saxlanması. Daimi olaraq sizə kimsə, sən bunu bacarmarsan, sənin qabiliyyətin yoxdur, sənin istedadın yoxdur, sən heç kimə lazım deyilsən kimi sözlər işlətməklə sizi təsir altına sala bilər. Sizin öz güvəninizin aşağı enməsinə səbəb ola bilər. O deməkdir ki, sizə psixoloji zorakılıq edilir. Yəni, bu da artıq bir təbiidir. Çünki bunun sonu artıq böyük fəsadlara gətirib çıxarda bilər. Əgər sizə belə bir baskı varsa, istər ailədə, istər təhsil müəssisəsində, istər getdiyiniz başqa bir yerdə, bununla bağlı siz mütləq bir tədbir görməlisiniz. Mən də sizə tədbirin nədən ibarət olur var da, qısaca məlumat verəcəm. Yəni, siz nə edə bilərsiniz? Hətta kiçik yaşda olsanız belə nə edə bilərsiniz? Bu barədə mən sizə məlumat verəcəm. Psixoloji zorakılığın da nəticəsi İnzibati Xətalar Məcəlləsində öz əksini tapır. Buna bağlı 158-ci maddə var. Kimi marağı varsa oxuya bilər, tanış ola bilər. Siz vətəndaşlarınızsınız və siz hüquqlarınızı bilməlisiniz. Üçüncü kategoriya zorakılığın növü kimi, mən burada iqtisadi zorakılığı nəzərdə deyə bilərəm. İqtisadi zorakılıq nədir? Tutaq ki, siz ailə üzvlərinizdən maddi yardımını, belə deyək, ödəniş alırsınız. Amma sizə bu ödəniş verilmir. Ödəniş kəsilir. Və yaxud da siz, ödənişlər sizdən gizlədilir. Siz, yəni, 1 manata belə möhtaçsınız və istər-istəməz asılı olursunuz ailə üzvlərinizdən. Fərqi yoxdur, bu atanız ola bilər, anamız ola bilər, başqa bir qohum ola bilər, fərqi yoxdur. Yəni, bu özlüyündə bir zorakılıqdır. Yəni, biləsiniz, bunda da bir pozuntu var. Yəni, bu normal deyil. Ona görə də bu vəsələlərə biraz daha adekvat yanaşmaq lazımdır düşünürəm. Sonra, aktual zorakılıq növlərindən biri. Məsələn, sosial şəbəkələri, gəlin misal çəkək. Mən düşünürəm ki, burada sosial şəbəkəsi olmayan şəxs yoxdur. Sosial şəbəkələrdə siz xəbəriniz olmadan da kimlərsə tərəfindən izlənilə bilərsiniz. Sizə kimsə oradan təhdidlər edə bilər, təzyiqlər göstərə bilərlər sizə qarşı. Bununla bağlı siz mütləq ilk növbədə ailədən kiməsə güvənlisinizsə onlara məlumat verməlisiniz. Daha sonra məktəbdə və yaxud da dövlət orqanlarına müraciətlər edə bilərsiniz ki, sizə qarşı belə bir zorakılıqlar var. Laqeyd qalmaq olmaz. Çünki məhz sosial şəbəkələr vasitəsilə uşaqlara müxtəlif birliklərə cəlb edirlər, uşaqlara təzyiqlər göstərirlər, uşaqları hansısa oyunlara cəlb edirlər. Baxın, oyunun özündə belə bəzən zorakılıq şiddət olur. Hər oyunu oynanır, hər oyuna bel bağlanır. Orada deyilənlər həqiqəti əks etdirir, biraz yazılıqdan çalışmış uzaqlaşır. Yəni, siz elə bir dönəmdəsiniz ki, siz hələ böyüyürsünüz, böyümək üzrəsiniz və siz yaxşını pislər seçə bilmirsiniz. Ona görə də həddindən artıq diqqətli olmaq lazımdır. Heç də bu cəmiyyətdə hər kəs xoş niyyətli deyil. Heç kəs sizə qarşı humanist davranmır, səmimi deyil. Ona görə biraz ehtiyatlı olun. Qızlara xüsusilə tövsiyəm ondan ibarətdir ki, bu məsələdə diqqətli olsunlar. Hər kəsə inanmasınlar. Zorakılığın növlərindən bu qədər. İndi isə mən qısaca olaraq sizə tədbirlər barədə məlumat verim. Tutaq ki, siz belə bir zorakılıqla rastlaşdınız. Qeyd etdiyim növlərdən biri ilə rastlaşdınız. Bu zaman siz nə edə bilərsiniz? Fikirləriniz nədir tutaq ki, nə eləmək olar? Var mı bir fikir? Aha. Gəl o da mən sizə tədbirlər barədə məlumat verim, sizdə bir agah olun. Baxın, məişət zorakılığının qarşısının alınması haqqında Azərbaycan Respublikası qanununda qeyd olunur. Burada birbaşa olaraq araşdırmanın aparılması üçün dövlət orqanları tərəfindən şikayət ünvanlanmalıdır. Siz şikayəti hara, necə ünvanlamaq barədə bilməyə bilərsiniz, bu normaldır. Lakin, baxın, bildiyimiz 102 qaynar xətti var, Daxili İşlər Nazirliyinin polis xidməti. Birbaşa olaraq siz ora müraciət edə bilərsiniz. Sonra 860 Ailə Qadın Uşaq Problemləri üzrə Dövlət Komitəsinin qaynar xəttidir. Ən əl çatan vasitə olur, düşünürəm sizlər üçün. Ora müraciət edə bilərsiniz.
və yaxud da siz yazılı şəkildə şikayət yazıb göndərmək istəyirsinizsə, məsələn, evdəkilərdən xəbəri olmadan, bu zaman siz müxtəlif dövlət orqanlarına şikayəti verə bilərsiniz. Şikayətdə əgər törədilən, yaxud da artıq törədilməsi ehtimal olunan cinayət varsa, o şikayət Daxili İşlər Nazirliyinə yönəldiləcək, müvafiq səlahiyyətli orqanlara yönəldiləcək. Yəni, siz şikayəti səhv göndərməkdə qorxmayın. Hər halda dövlət orqanları bir-birinə əməkdaşlıq edirlər və biri o birisindən məktubu göndərə bilir. İkincisi, əgər orada nasıl bir cinayət yoxdursa, amma təhdid varsa, hədə-qorxu varsa, təzyiq varsa, bununla bağlı siz öz rayonunuzun, yəni yaşadığınızın, olduğunuz yerin icra hakimiyyəti orqanına müraciət edə bilərsiniz. Siz və valideyninizlər yoxdur, müraciət edə bilərsiniz. İcra hakimiyyəti tərəfindən həyata keçirilən tədbirlər var. Bunlardan da ən önəmlisi mühafizə orderidir. Müəşşə zorakılığının qurbanı olan şəxslər ən geniş olaraq müraciət etdikləri orqan icra hakimiyyətidir və icra hakimiyyətində mühafizə orderi, yəni mühafizə orderinin alınmasına köməklik göstərilir. Nədir bu mühafizə orderi? Bu mühafizə orderi bizə nə verir? Mühafizə orderi bir şəxsin o biri şəxsə müəyyən hərəkətlər etməyən, təhdidlər etməkdən çəkindirir. Məsəl üçün, əgər sizə şiddət göstərilibsə, bu deyəndə ki, hansısa bir xanıma şiddət göstərilibsə, mühafizə orderi alındıqdan sonra həmin şiddəti göstərən şəxs ona, məsəl üçün, yaxınlaşmaya bilir, onunla ünsiyyətdən çəkilə bilir. Yəni, mühafizə orderi bir növ sizi qoruyur. Mühafizə orderini icra hakimiyyəti orqanı tərəfindən verilir və müddəti 60 günə qədəri təşkil edir, yəni qısa müddətli. Uzun müddətli mühafizə orderi üçün isə icra hakimiyyəti, zərər çəkən şəxsin özü və prokuror məhkəməyə müraciət etməlidir. Yəni, məhkəmə tərəfindən iş araşdırılır. Əgər hesab olunsa ki, həqiqətən zorakılıq var və qorumaq lazımdır, şəxsi təhlükəsizliyi təmin etmək lazımdır. Bu zaman 60 günə, 180 günə qədər uzun müddətli mühafizə orderi təşkil oluna bilər. Və bu mühafizə orderi ola-ola, əgər şəxs yenə də təhdidlərini, hədə-qorxusunu davam etdirirsə, şiddət göstərirsə, bu zaman artıq başlıca olaraq cinayət işinin açılmasına və şəxsin tutulmasına, salınmasına əsas ola bilər. Yəni, ona görə də bu tədbirləri çəkinməyin, bildiyiniz, əgər məişə zorakılığı ətrafınızda qurbanı varsa, onlara da tövsiyə edin. Yəni, çıxış yolu var. Əsas odur ki, siz bunu istəyin. Yəni, bizim cəmiyyətimiz bu kimi zorakılıqlardan qurtulsa da hatalanmaq olar. Çünki əgər belə zorakılıqlar davamlı olarsa, bu sonda çox böyük bir mənfi nəticələri gətirib çıxarda bilər. Yəni, bu cinayətkarların sayının artmasına səbəb ola bilər və s. belə. Ona görə gəlin, hamımız birlikdə bu istiqamətdə çalışaq, çəkinmək, problem varsa onu çalışaq ictimailəşdirək, təbii ki, təhlükəsizliyimizi qoruyaraq və bir eyni zamanda həll yolu tapaq. Çünki dövlətimiz kifayət qədər bizə imkanlar yaradır. Qanun layihələri hazırlanır, müxtəlif tədbirlər görür, qanun layihələri hazırlanır. Məsəl üçün, məhkəməyə müraciət etmək imkanları yaradılır, cinayət tədbiri həyata keçirilir, şəxsin məsuliyyəti müəyyən olunur, müxtəlif buna dair qanunlar, qərarlar yazılır. Eləcə də sosial tədbirlərimiz də vardır. Məsələn, əgər şəxsin hansısa bir yerdə yaşamağa imkanı yoxdursa, o məcbur deyil o zorakılığı dözsün. O müraciət edib sığınacaq da bilər, sığınacaqda müvəqqəti yerləşdirilə də bilər. Yəni, ona görə bu tədbirləri göz arxına almaq olmaz. Hesab edirəm ki, yəni, ümumiyyətlə bu problem Azərbaycana səciyyəvi bir problem deyil, bütün dünyada geniş almış bir problemdir. Bununla bağlı Avropa Məhkəməsinin də çox sayılı qərarları var. Məsələn, bir qərar haqqında sizə qısaca danışmaq istəyərəm, düşünürəm, maraqlı ola bilər. Məsələn, Opuz Türkiyəyə qarşı 2009-cu ildə bir iş olmuşdu. Nahidə Opuz adlı bir xanımdır, Türk vətəndaşıdır. O və onun anası yoldaşı tərəfindən şiddətə məruz qalmışdı. Və xanım əlçatan vasitə kimi müxtəlif dövlət orqanlarına müraciət edir, şikayətlər edir, amma onun şikayətinə baxan olmur. Və o sonunda gəlib instansiya keçə-keçə Avropa Məhkəməsinə çıxır və orada sübut edir ki, Türkiyədə məhz işgəncə əleyhinə tədbirlər kifayət etmir. Və buna görə də
Avropa Məhkəməsi tərəfindən Türkiyəyə qarşı müəyyən tövsiyələrlə tərtib olunur, hazırlanır. Yəni görün, şəxs tək canına dövləti məhkəməyə verir. Görün, indi siz nələr edə bilərsiniz. Ona görə çəkinmək lazım deyil. Əgər siz özünüzü, yaxınlarınızı qorumaq istəyirsinizsə, buna bağlı çəkinməyin, müraciət edin və dövlətdə kifayət qədər vasitələr var ki, sizə dəstək olsun. Hər şey nə üçündür? Sağlam gələcək üçündür, sağlam cəmiyyət üçündür və düşünürəm ki, el birliyilə biz bundan ayrıla bilərik. Bu qədər. Təşəkkür edirəm. Hörmətli həmkarımız Elmina xanımın sadalığı xatırında sizə çətin və uzun yorucu görünə bilər. Müraciətlər, şikayətlərin hazırlanması, məhkəməyə müraciət etmək. Yəni, hər kəs bilsin ki, hər psixoloji yardım, sıra çəkənlərin sosial və müxəsindən keçməsi dövlət tərəfindən təsdiqlənir və eyni zamanda mülki tasdan qanun rejimimizə əsasən hüquqi yardımı tamamilə ödənişsiz keçirilir. Yəni, tamamilə ödənişsiz olaraq siz vəkilə müraciət edərək də öz hüquqlarınızı və yaxud ailə üzvlərinizin hüquqlarının müdafiəsini həyata keçirə bilərsiniz. Və zorakılığa biz təkcə qanunlarla nail ola bilmərik zorakılığa qarşı mübarizədə. Əlbəttə, bunun üçün mütəmadi, davamlı, sistematik, geniş maarifləndirmə tədbirləri keçirilir. Və ən əsas zorakılığa yox demək üçün, zorakılıqdan uzaq, sağlam bir cəmiyyət qurmaq üçün hər birimiz özümüz zorakılıqdan uzaq durmağa çalışmalıyıq. Yəni, bu halda zorakılığa nail ola bilərik. Nə üçün zorakılıq edək, sonradan onun müdafiə yollarını axtarmaqdansa, zorakılığa yol verilmək önemli olmalıdır. Çox sağ olun, təşəkkür edirəm. İndi də sözü verirəm Gövhər xanım Quliyevaya. Ekspertimizdir, Gövhər xanım Bahəmin eksperti. Çox sağ olun, İcra xanım, təşəkkür edirəm. Birinci növbədə mən bu gözəl kollektivi başdan isə xanım olmaqla hər birinizə təşəkkür edirəm. Əziz kollektiv, dəyərli şagirdlərimiz, siz bizim gələcəyimizsiniz və bugün bu ictimai birliyin təşkil elədiyi bu sosial layihə uşaqlar sizin üçündür, sizin gələcəyinizi dəyərləndirmək üçündür, sizi yönləndirmək üçündür və ailə məişət sonrakılığı bayaqları məndən öncə danışan hər bir kəs, bizim dəyərli qonaqlarımız, hörmətli vəkillərimiz qeyd elədilər. BMT-də, yəni statistik hesablamaya görə hər 3 qadından biri məişət zorakılığına məruz qalır. Və mən bu zorakılığı sizin üçün biraz qırdalamaq istəyirəm uşaqlar. Mən burada toxunulmayan bir məsələni qısaca olaraq qeyd etmək istəyirəm ki, burada əksəriyyətən əyləşən bizim gözəl qızlarımız var, şagirdlərimiz və onların hər biri gələcəkdə anadırlar, bizim cəmiyyətin aparıcı qüvvələridir və ən yaralı yerinin məsələlərimizdən biri də erkən nikah məsələsidir. Və məişət zorakılığını araşdırarkən ən çox orada zorakılığa məruz qalanlar erkən nikaha girən qızlarımızdır. Və bugün dövlət olaraq, dövlətin aparıcı strateji planlarından biri də hər bir şagirdin təhsildən kənar qalmamasıdır. Və Azərbaycanda uşaqlar bilirsiniz ki, orta təhsil pulsuzdur. Bu da dövlət qayğısından irəli gəlir. Və mən özüm də bir müəllimə olaraq, bir ana olaraq qeyd eləmək istəyirəm ki, mən həmişə ilk öncə qızlarımızın təhsil almasına diqqət edirəm ki, yəni hər bir qız uşağı təhsildən geri qalmasın. Təhsildən kənarda qalmasınlar. Və bu təhsil məsələsi dedik ki, bizim dövlət proqramlarına vacib məsələdir. Və mən qızlarımızın üzərində daha çox dayanmaq istəyirəm. Bir xalq olaraq, Azərbaycan xalqı olaraq zaman-zaman, əsrlər boyu, tarixən bizim məişətimizin, bizim cəmiyyətimizin aparıcı qüvvələri bizim qadınlarımız olub, bizim qızlarımız olubdur. Bizim qəhrəmanlarımız var. Şərqin ilk qadın diplomatı
Sara Xatun var, bizim Tomisimiz var. Yəni biz onları sizə örnək gətirərək sizin öz gələcək həyatınızı yönləndirmənizə istiqamət vermək istəyirik. Və məişət sonrakılığına bugünkü mövzunun adı məişət sonrakılığına yox deməkdir. Təbii ki, hər bir insan ilk öncə tərbiyəni ailəsindən alır. Bayaqlar məndən öncə çıxış edən yoldaş da qeyd elədi ki, hər bir uşaq, şagird öz ailəsinin güzgüsüdür. Yəni, ailə olaraq əsasən 60% tərbiyəni insan formalaşarkən ailəsindən götürür, 30% təhsil aldığı təhsil müəssisəsidir və 10% isə onun sosiallaşması ətraf mühitdir. Uşaqlar, sosiallaşma deyərkən nəzərinizə çatdırım ki, yəni sosial platformalar üzərinə sosiallaşma yox, belə ictimai tədbirlərə qoşulmaq, kütləvi şəkildə müəyyən tədbirlərdə iştirak etmək. Yəqin ki, orta məktəb olaraq sizin ictimai tədbirləriniz çoxdur. Və mən tövsiyə gəldim bir müəllim kimi. Həmin tədbirlərdə daha yaxından iştirak edəsiniz. Öz asudə vaxtınızı, o boşluqları bu ictimai tədbirlərlə doldurasınız ki, uşaqlar gələcəkdə əsl vətəndaş kimi yetişə biləsiniz. Və o cümlədən bir məsələləri qeyd etmək istəyirəm ki, mən bu təhsil ocağına ilk olaraq qədəm qoyarkən şəhidlərimizi hörmət olaraq onların xatirə abidələrini gördüm, onlara ayrılmış güşələri gördüm və bir xalq olaraq zaman-zaman çox böyük faciələr yaşamışıq biz və bu yaxın günlərdə Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının il dönümünü biz qeyd edirik. 28 may Respublika günü kimi qeyd edirik və Şərqin İlk Demokratik Respublikası Azərbaycan Xalq Cümhuriyyəti 18-ci ildə quruluşda da cəmi cümlətanı 23 ay fəaliyyət göstərdi. Və təbii ki, məlum məsələdir ki, qonşu Rusiya, yəni Sovet Rusiyası Azərbaycan Xalq Cümhuriyyətinin müstəqilliyinə son qoydu və biz 71 il Sovet rejimində yaşadıq, totalitar, avtoritar bir rejimdə yaşadıq. Lakin bir millət olaraq öz milli kimliyimizi unutmadıq və 90-cı illərdə SSR-nin dağılması ilə əlaqədar olaraq Azərbaycanda azadlıq hərəkatı başladı və ermənilərin torpaq iddiasına qarşı artıq xalq olaraq ayağa qalxdıq, öz müstəqilliyimizi, öz azadlığımızı, torpağımızın bütövlüyünü müdafiə elədik və bu uzun bir proses oldu. Nəhayət ki, 2020-ci ildə biz torpaqlarımızı və 1918-ci ildən sonra ilk dəfə olaraq biz öz ərazi bütövlüyümüzü təmin elədik, işğal olmuş ərazilərimizi geri qaytardıq və təbii ki, bu da şəhidlərimizin və Ali Baş Komandamızın gözəl siyasəti nəticəsində baş tutdu. Və təbii ki, bunların hamısı məktəblərdə öyrədilən milli vətənpərvərlik tərbiyəsindən irəli gəlir. Və o, Nisa xanım, sizin ayırdığınız bu güşə, şəhidlərimizə olan diqqətiniz bir tarix müəllimi kimi məni çox təsirləndirdi, sizə təşəkkür edirəm və söhbət çoxdur, mövzu çoxdur. Bizim dəyərli hüquqşünaslarımız çox gözəl şəkildə, bütün sırda detallarına qədər bu az müddət ərzində uşaqlar hər birinizi nəzərinə çatdırdı və gələcəkdə məruz qalacağınız zorakılıq olarsa, onların növləri olarsa, onlara qarşı uşaqlar laqeyd olmayın. Yerindəcə aidiyyatı orqanlara müraciət edin. Çox sağ olun diqqətinizə görə. Bəlkə kimisə sualı varsa buyursun, biz onu cavablandıraq. Yəni biz uşaqlar sizlərə görə buradayıq. Təşəkkür edirəm. Sizlə tanış olduğunuza çox şadam, təşəkkür edirəm və o tək uşaqlar təhsil elm auditoriyada deyil, təhsil elm həm də belə tədbirlərdədir. Belə tədbirlərdən çox öyrənirsiniz, çox dəyərləndirin belə tədbirləri və təşəkkür edirəm ki, dəyərli vaxtınızı bizim üçün ayırdınız. Mən də Səbahat rayonunun vətəndaş vəzifəsini Tofiq adına 239 nömrəli tam orta məktəbin direktoru Nisa xanıma öz minnətdarlığımı bildirirəm ki, bizə gözəl belə şərait yarattığına görə, gözəl tədbirimizi həyata keçirdiyimizə görə öz minnətdarlığımı bildirirəm. Və Azərbaycan Respublikasının prezidenti yanında qeyri-hökumət təşkilatının dövlət dəstəyi agentinin sədri
Acun xanım Əliyevə də öz minnətdarlığımı bildirirəm ki, hər ildə bizə gözəl təşəbbüslər irəli sürüb, bizə bu qrant verməklə əlaqədar tədbirlərimizi həyata keçirməyimizə dəstəyini hər zaman öyrətməkdir. Sizlərə də çox təşəkkür edirəm. Gözəl xanımımız Musa xanım. Çox sağ olun. Çox sağ olun İcra xanım, hörmətli qonaqlar. Tədbirin əvvəldə də qeyd elədim ki, tədris ilinin sonuna yaxınlaşırıq da, yəni. Məktəbdə həqiqətən də iş yükümüz çox ağırdır, çox çətindir. Amma buna baxmayaraq, mən bu tədbirin ərsəyə gəlməsində İcra xanımın təklifini qəbul etdim və Bakı Şəhər Təhsil İdarəsində sağ olsun ki, razılıq verib. Bilirsiniz ki, biz rəsmi icazə olmadan heç bir tədbiri həyata keçirə bilmirik. Əziz uşaqlar, mən tədbir boyunca sizlərə fikir verirdim, coşqu ilə alqışlamağımıza və tədbirin müəyyən hissələrində xüsusi diqqət kəsilməyimizə, müəyyən hissələrində isə bəzən etinasız yanaşmağımıza. Mən bir müəllim olaraq, pedaqoq olaraq bunu anlayıram, amma qonaqlarımıza da bunu izah etmək istəyirəm. Ola bilər ki, bəzi terminləri, bəzi məsələləri uşaqlar başa düşməyə bilərlər. Biz onlara şagirdlərin öz dilində izah edir, öz dillərində başa salır. Məsələn, məktəb psixoloqlarının məktəbdə etibar qutuları var. Və məktəbimizdə olan etibar qutusu şagirdlərin sərəncamındadır. Hər bir şagird baş yerdə, istər ailədə, istər küçədə, həyatda, məktəbdə başına gələn hər hansı bir hadisə, onu narahat edən hər hansı bir problem var edən yazıb həmin qutuya atır və orada məktəb psixoloquna etibar edir. O etibar qutusunun bizə çox faydası olur. Nəinki gəlib danışsın, problemlərini eyni zamanda yazır. Bəzən anonim yazır, onu da psixoloqlar onları tövsiyə edirlər. Sadəcə sinifini yazır, məsələn 7-ci sinifən. Oradan biz yola çıxaraq araşdırma edib tapırıq ki, bu şagirdlər hansısa bir zorakılığa, hansısa bir bullyingə məruz qalıblar. Və dərhal onun valideynləri ilə, ailəsi ilə əlaqə saxlanılır və tədbirlər həyata keçirilir. Bu işdə Səfayir rayon polis idarəsində bizə hər zaman dəstəyi var. Bir tədris ilinin müddətində demək olar ki, güzel xanım 2 aydan bir bizim məktəbimizdə tədbirlərdədirlər və bu da şagirdlərə öz müsbət təsir göstərir. Və eyni zamanda psixologların özlərinin sinifdə dərs dinləmə saatları var. Eyni zamanda psixologların bir hansı ki onların problemi anlamaq üçün testləri, vəsaitləri var ki, onları məsələn sadə bir nümunə deyil, tutalım bir məhfulu deyirlər, bunun şəklini çək, fərqli formada, fərqli yanaşan şagirdlərlə xüsusi iş aparılır və bu istiqamətdə də işlər görülür. Biraz yeniyetmə şagirdlərimizin isə çantalarına baxış keçirilir və onların çantalarında olan hər hansı məktəbə uyğun olmayan əşya, hansısa bir problem, bir situasiya varsa, dəftərinin bir qırağında çəkdiyi hətta bir şəkil, Günay xanım bildirər bu haqda məktəb psixoloqudur. Ondan yola çıxaraq böyük bir problemin biz qarşısını almışıq. Yəni, demək istədiyim budur ki, çox sağ olun, təşəkkür edirik. Dövlət qurumları bu dərəcədə vətəndaşları diqqətdə saxlayır, istər qeyri-hökumət təşkilatları, istər hüquq şanslarımız belə. Amma biz məktəbdə kifayət qədər bu məsələlərə toxunuruq ki, sizin dediyiniz, sizin vurguladığınız kimi məktəbdə bu nəticələri görə bilirsiniz. Şəhidlərə sizi hörmət, vətəndaşlara hörmət, ehtiram və digər məsələləri. Hər birinizlə öz təşəkkürümü, minnətdarlığımı bildirirəm. Yəqin ki, ikinci seansda da tədbirimiz davam edəcək və uşaqlar, yəqin heç bilmirəm, İcran xanım vurgulamadı, sizə kiçik hədiyyələr qoyublar məktəblərimizə. Ona görə də mən sizə öz təşəkkürümü bildirirəm ki, uşaqlar tədbirdən əl-boş getməyəcəklər. Sağ olun, hər kəs müəllifi ilə öz sinifini. Olmalı.